Azərbaycan Respublikası adından hökm 18 oktyabr 2023 yıl Bakı şəhəri Aşağı Cinayətlər Məhkəməsi hakim İsmayıl Yıldağirovun sədrliyi ilə hakimlər Hüseyin Rüzayinin Vazlıoğlu və Əli Sami İmanverdioğlu'ndan ibarət tərkibdə Məhkəmə İclas Katibləri Eyvazov Həsən Haqqəyevoğlu'nun və Quliyev Fərman Rafiqoğlu'nun Dövlət Qanunçusu Azərbaycan Respublikası Baş Prokurorluğu Dövlət Qanunu Müdafiəsi üzrə İdarənin Prokuroru Ədliyyə Müşaviri Müsahib Fuad Mərfətoğlu'nun zərər çəkmiş şəxslərin və zərər çəkmiş şəxslərin nümayəndəsi Bakı şəhəri Beşsadi Vəkil Bürosunun vəkili Yaqubovun Atik Füzulioğlu'nun müdafiəçilər Abşeronoyun Vəkil Bürosunun vəkilləri Hüseynov Əli Beyudluoğlu'nun, Quliyev Elmur Ağalarovlu'nun, Quliyev Elbəniz Mənatoğlu'nun, Bakı şəhəri Beşsadi Vəkil Bürosunun vəkili Yusufov Ceyhun Salmanoğlu'nun, Bakı şəhəri Üç Sayrı Vəkil Bürosunun vəkili Balazadə Zakir Qədimoğlu'nun və Ədiyyət Qurbusoğlu'nun iştirakı ilə 28 Mart 1972-ci ildə Bakı şəhərlərində olmuş Azərbaycan Respublikasının vətəndaşı Babayev Agil Zavuşoğlu'nun Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178.4-cü maddəsində təqsirləndirilməsinə dair cinayət işinə açıq məhkəmə iclasında baxaraq və Azərbaycan Respublikası Cinayət Prosesual Məcəlləsinin 344, 347, 349, 351, 353, 356, 358, 384, 385-ci maddələrin tələblərini bərpa edərək məhkəmə hökm etdi. Babayev Agil Zalışoğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178.4-cü maddəsində nəzərdə tutulmuş cinayət əməllərinin törədilməsinə təqsirli bilinib, 12 il müddəti azadlıqdan məhrum etmə cəzasına məhkum edilsin. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 76.6.3-cü maddəsinə əsasən Babayev Agil Zalışoğlu barəsində Bakı şəhəri qərarlarının məhkəməsinin 28 avqust 2020-ci il tarixli qərarı ilə təyin olunmuş vaxtından əvvəl şərti azad etmə ləğv edilsin. Azərbaycan Respublikası Ali Məhkəməsi Cinayət Kollegiyasının 18 avqust 2020-ci il tarixli qərarı ilə Bakı şəhəri Xətai rayon məhkəməsinin 21 iyun 2019-cu il tarixli hökmü üzrə Agil Babayevə təyin olunmuş 2 il müddətə nəqliyyat vasitələrini idarə etmə hüququndan məhrum edilməklə 2 il müddətə azadlıqdan məhrum etmə cəzasının çəkilməmiş qalan 7 ay 20 günü Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 67.1-ci maddəsinə əsasən hazırki hökmlə təyin olunmuş cəzaya qismən birləşdirilsin və Babayev Agil Zalışoğlu'na qətnə olaraq 2 il müddətə nəqliyyat vasitələrini idarə etmə hüququndan məhrum edilməklə 12 il 6 ay müddətə azadlıqdan məhrum etmə cəzası təyin edilsin. Babayev Agil Zalışoğlu təyin olunmuş azadlıqdan məhrum etmə cəzasını ümumi rejimli cəzaçəkmə müəssisəsində çəksin. Məhkəmədəki icraat və məhkəmə baxışı zamanı həbsə saxlanıldığı bütün müddət cəzaçəkmə müddətinə daxil edilməklə Babayev Agil Zalışoğlu'na təyin edilmiş azadlıqdan məhrum etmə cəzasının başlanğıcı 2 avqust 2021-ci il tarixdən hesablansın. Babayev Agil Zalışoğlu barəsində seçilmiş həbs qəti imkan tədbiri hökm qanunu qüvvəsinə alınaraq dəyişdirilməsin. İş üzrə Azərbaycan Respublikası Daxili İşlər Nazirliyi baş mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin maddi sübutları saxlama kamerasına təhvil verilmiş maddi sübut zərər çəkmiş şəxs Aslanov Anar Eldaroğlu'nun təqdim etməsi əsasında götürülmüş bir ədəd çərçivəyə salınmış halda Babayev Agil Zalışoğlu'na bənzər insan surətinin əks olunduğu rəsm olan portret məhv edilsin. Hazırki cinayət işi üzrə verilmiş mülki iddialar üzrə təqsirləndirilən şəxs mülki cavabdeh Babayev Agil Zalışoğlu'na tutularaq zərər çəkmiş şəxs Cəfərov Samil Akifoğlu'na vurulmuş maddi ziyana görə 149 min manat və mülki iddia üçün ödənilmiş 439 manat dövlət rüsumu, ümumilikdə 149.439 manat. Zərər çəkmiş şəxs Aslanov Anar Eldaroğlu'na vurulmuş maddi ziyana görə 64.800 manat və mülki iddia üçün ödənilmiş 285 manat dövlət rüsumu, ümumilikdə 65.085 manat. Zərər çəkmiş şəxs Sadıqov Natiq Elbənizoğlu'na vurulmuş maddi ziyana görə 543 min manat və mülki iddia üçün ödənilmiş 833 manat dövlət rüsumu, ümumilikdə 543.833 manat. Zərər çəkmiş şəxs Aslanov Daşqın Eldaroğlu'na vurulmuş maddi ziyana görə 72.188 manat və mülki iddia üçün ödənilmiş 307 manat dövlət rüsumu ümumilikdə 72.495 manat. Zərər çəkmiş şəxs Həsənov Emin İlqaroğlu'na vurulmuş maddi ziyana görə 179.500 manat və mülki iddia üçün ödənilmiş 470 manat dövlət rüsumu ümumilikdə 179.970 manat. Zərər çəkmiş şəxs Naftali Aydın İrzaoğlu'na vurulmuş maddi ziyana görə 71.920 manat və mülki iddia üçün ödənilmiş 306 manat dövlət rüsumu ümumilikdə 72.226 manat. Zərər çəkmiş şəxs Orucov Elmar Zülfalioğlu'na vurulmuş